Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə Biləzər qəsəbəsində Əsas prospekt yoluna yaxın, yeni təmirdən çıxmış 6 otaqlı həyət evini təqdim edirik. Dəririzəcə gördüyünüz kimi evimizin xarici görünüşüdür. Evimiz bütöv ağlaydaxlar üzlənilibdi. Geniş həyətan sahəsi var. 6 otaqdan ibarətdir, sənədi bələdiyyədir. Dəririzəcə gördüyünüz kimi geniş həyətan sahəsi var. Ümumi 3 sot torpaqda tikilib. Baxın, belə bir həyətan sahəsi var. Burda qarşı tərəfdə bağ üçün yerdir və həyətində gördüyünüz kimi ayaq yolcusudur. Burada qarşı tərəfdə dəyərliz əzizlər, çox gözəl, möhtəşəm bir həyət evi də yerləşdiyi ərazidə, əlverişli bir ərazidədir, dəyərliz əzizlər. Evin də qiymətini videomuzun rəylərin dəqiqələrində sizin nəzərinizə çatdıracağıq. Ən əsası odur, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Söyləməsizlər. Gördüyünüz kimi burada da ağaclar əkilibdir həyətində. Həqiqətən çox möhtəşəm bir həyət evidir. Evimiz tam təmirlidir. Yerləşdiyi ərazi də çox əlverişli bir ərazidədir. Gördüyünüz kimi də fasadı ağlaydaşlar üzrənlidir, dəhlizcəcələr və evin həyətinin giriş, darvazası da gördüyünüz kimi burada qarşı tərəfdə həyətin giriş darvazasıdır. Ətrafı bütöv villalardır, yerləşdiyi ərazidə çox əlverişli bir ərazidir. Hörmətli izləyicilər, indisə vaxt itirmədən keçək evin daxili ilə sizləri tanış edək. Buyurun izləyin. Gördüyünüz kimi giriş pləkanımız da ağlaydaşlar üzrənlidir. məhrum. Evin giriş dəhlizində, gördünüz kimi, dəhlizin döşəməsi granit daşlarla üzlənilibdir və isti polla yığılıb, hörmətçilər, qarşı tərəfdə ikinci mərtəbiyə qalxan pirəkanımızdır və dəhlizin girişindən solda mətbəxdir. Burada yataq otağımız yerləşir və burada birinci mərtəbədə yerləşən qonaq otağıdır və arxa səbədə də, hörmətçilər, hamam otağıdır. İlk öncə qonaq otağı ilə sizlər tanış edək. Baxın, belə bir Mühtəşəm həyət evidir. Gördüyünüz kimi qonaq otağı da ölçülərək kifayət qədər genişdir, dəyərlizəzər. 45 kvadrat qonaq otağıdır. Hörmətli izləyicilər, nəzərinizə çatdıraq ki, evimiz 185 min manatına satışa çıxıb, təzədir, satılır. Real alıcıya da qiymətdə endirim olacaq. Çox gözəl, çox keyfiyyətlə tikilmiş həyət evidir əməs kürsüdən solanmamaz betondu və mərtəbə arasından manasbetondur gözünüz kimi pilləkanımızla mərmər daşları üzrənləyib baxın belə bir gözəl zövqlə yığılmış pilləkanıdır və burada birinci mərtəbədə hamam otağıdır gördünüz kimi burada pilləkanının altında kladovka üçün yer nəzərdə tutulub və birinci mərtəbəyə məxsus hamam otağıdır geniş biradır hamam otağı var pəncərə zərf döşəməsi də istipolla yığılıb və hamam otağının tavanıdır Həqiqətən çox möhtəşəm bir evdir. Hər kəsə cismat, Allah xeyir versin. Hörmətli izləyicilər, bu isə birinci mərtəbiyə məxsus yataq otağımızdır. Gördüyünüz kimi evin komyunix hattı da çəkilib, evimiz tam cüt başa tikilib. Yenə də nəzərinizə çatdıraq, rigyer kolon və monolit betona evimiz tikilibdi. Qiyməti də çox sərfəli bir qiymətdir. 185 min manatdan satışa çıxıb, hörmətli izləyicilər real alıcıya qiymətdə endirim olacaq. Bu isə mətbəxi də gördüyünüz kimi mətbəxi də çox geniş, işıqlı belə bir mətbəxi var və mətbəxinin də döşəməsi istifolla yığılıb, gördüyünüz kimi granit daşla üzlənilibdi mətbəxinin döşəməsi. dərzəzlər, indi isə vaxt itirmədən qapaq, ikinci mərtəbəyə otaqlarla tanış olaq. Şöbə biz şurayı, ikinci mərtəbənin plaşanın qapısının tavanıdır bu. İkinci mərtəbədə 4 yataq otağı, 2 hamam otağı yerləşir. Məzəclər qarşı tərəfdən də balkona çıxış qapısıdır. İlk öncə yataq otağı ilə tanış olaq. Baxın, belə bir yataq otağıdır, ikinci mərtəbədə yerləşən. Burda isə yenə növbəti Qonaq otağımız da gördüyünüz kimi ölçüləri də kifayət qədər genişdir. Çox möhtəşəm bir həyat evi hörmətəsizlər. Evin tikintisi, təmir zamanı keyfiyyətdir, materiallardan istifadə olunub, bax. Otağın tavanıdır bu. Burda isə ikinci mərtəbəyə məxsus hamam otağıdır. Gördüyünüz kimi, hamam otağının döşəməsi də istipropulla yapılıb və, istip və hamam otağının tavanıdır bu. Bu isə növbəti yataq otağımızdır, görək baxın. Ya otağın tavanıdır, dəyərli azizlər. balkona çıxış qapısıdır. Bu isə bizim ikinci mərtəbədə yerləşən dördüncü yataq otağımızdır. Gördüyünüz kimi həqiqətən otaqların ölçüləri kifayət qədər genişdir və işıqlı, həyətlidir. Dərinizəcə burda isə otağın özünə məxsus hamam otağıdır. Bu isə pavanın üzərində çıxan hamam otağıdır və döşəməsində istilik olması ilə hamam otağının tavanıdır. Telefon nömrəmiz xatırladaq 070 560 48 40. Bəhrəm Əmlakə getdiyiniz üçün təşəkkür edirik.